Azərbaycan ordusunun hərbi maşını qəzaya düşüb, 2 nəfər xəsarət alıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, bu gün saat 17:40-da hərbi maşının idarə etməsinin itirməsi nəticəsində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Çavuş Abdullayev Ceyhun Hüseynoğlu və əsgər Həsənzadə Süleyman Əlioğlu yüngül xəsarətlər alıb. Hər iki hərbi qulluqçumuzun həyatları üçün heç bir təhlükə yoxdur.